Mən bugün bu şeiri şəhid Hüseynov Şahin Əlişan oğlunun anası Rəviyə anaya həsr edirəm. Ey şəhid anası, dik tut başını. Bil ki, haqla batil əsla barışmaz. Ağlama, dərd çəkmə, sil göz yaşını, şəhid anasına kədər yaraşmaz. Bilirəm, ağırdır, qanayır yaran. Bilirəm, həsrəti qəlbini didir. Məzara qoyduğun o ciyərparan, dağ çəkib sinənə, yaran incidir. Məzlum tək dayanıb bağrını yarma. Oğlun şəhid olub qazandı şərəf, dostları içində onu axtarma. Ruhu pərvaz etdi Rəbbinə tərəf. Fəxr elə oğlunla, ona yas tutma. Ruhu bu hüznündən agahdır onun. Sənin övladındır, lakin unutma. Həqiqi sahibi Allahdır onun. Daha yollarına gözünü dikmə. Qoşuldu şəhidlər karvanına o. Sən daha qəm yemə, boynunu bükmə. Qovuşdu səadət ünvanına o. Dərd dolsa içinə, belini bükmə. İlahi cənnəti yada sal, ana. Sevin, ölümlərin ən gözəlini Allah nəsib etdi sənin balana. Bədəni qəbirdə heç çürüməz ki, silinər günahı varsa da əgər. Şəhid kəfənlənməz şəhidin çünki, müqəddəs sayılar qanlı köynəyi. Budur şəhadətin əsl mənası, uca bir məqamdır, hər kəs qovuşmaz. Ağlama, ağlama, şəhid anası, şəhid anasına kədər yaraşmaz.